bəzən müəllimlərin şəkəblığında şey mən bir dəfə izah edəndə belə bir sual düşmüşdü ki, layihə yoxsa layihə? Təbii ki, layihə. Onun kimi bəzi sözlərimiz var, qısaca biraz əlbərimizdə qalsın deyə bəzi sözləri yazmışam. Məsələn, səhiyyə və yaxda səhiyyə bir hərfdən verilir. Qoşa yillərdən, məsəl üçün dörd söz yazmışam səhiyyə bu sözdə ki y var nəşriyyət ki ydır maliyyət ki ydır davamiyyət ki ydır amma məsələn tövsiyə sözü əvvəllər tövsiyə 2 y ilə yazırdılar amma tövsiyə sözü 1 y ilədir yəni yadımızda yadımızda saxlağ tövsiyə 1 y ilədir sonra m tələffüzü ilə deyilən sözləriniz var məsələn şənbə yazılır şənbə tələffüz edirik. Burada kiçik bir qaydamız var ki, yəni ki, sual verilə bilər ki, şənbə sözünün tələffüzü nədir? E, diqqət eləyək. Əgər n hərfi b və m hərflərindən əvvəl işlədilirsə, deməli şənbə sözünün tələffüzündə n hərfi m hərfinə çevriləcək. Yəni bu bizim tələffüzümüzdür. Günbə sözünə diqqət yetirərək, günbə sözdə n hərfi b hərfindən əvvəl gəldiyi üçün biz burada gün past deyilir televiziyonda amma təbii ki düzgün yazılış qaydamız gün bəzdir. Dinmək sözü də e, baxın mən qaydada dedim ki mühərki, m hərfi m və b hərflərindən əvvəl gələrsə. Burada da m, -m hərfi ilə əvvəl gəlibdir dinməzdə tələffüzümüzdə. Ancaq yenə təbii ki düzgün yazılış qaydası dinməsdir. E, sonra e, m ilə e, yazılış qaydası düzgün yazılış qaydası olan sözlərimizdən e, yazmışam. kombinat Düzgün yazılış qaydası combine kömbə, yəni çox adam qarışdırır ki, kömbədini və ya da combine-dır. Xeyr, combine kömbə, pambıq, lampa. Əvvəllər mən də qarışdırmışam bu sözü həmişə lampa demişəm, n demişəm. Yəni tələffüzümlə demişəm, ancaq xeyr, lampa, hambal Bağ bunu da çaşmışam. Olub ki hanbal demişəm, amma sonra öyrəmişəm ki hanbal deyil, hanbaldır. Sonra peyğəmbər, ambulans, ambisiya, tramvay, kompas, ambulatoria. Məsələn, bu nümunələrdir ki, m hərfi ilə düzgün yazış qaydası olan sözlərimiz əsasən bunlar çox-çox qarşımıza çıxır. Biz çaşmayaq deyə bəzilərini məsələn yazmışam. Tutaq ki, sonu qoşa samitdən verilən sözlərimizdə məsəl misal yazım kül K sözündə məsələn iki qoşallı hərfinimiz var. Xətt sözündə iki qoşa t hərfinimiz var. Məsələn, tutaq ki, ötkpultu deyək ki, pultu sözünə baxaq. Qup pultu. Qüp pultu. Qüp pultu sözündə düzgün yazılış qaydası 2 p-dir. Baxın, 2 p. Yəni biri b, biri p deyil. Ancaq tələffüzündə isə qup yəni birinci p 2-ci b q oldu. Bucur olacaq. 1-ci p olduğu kimi yerində qalır, 2-ci q oldu. Sonra səhiyyə sözündə məsələn səhiyyə tələffüzdə q düşəcəkdi, olacaq səhiyyə. Ancaq bizim düzgün yazılış qaydamız hansıdır? Təbii ki, səhiyyə sözündə 2 y var. Nəşriyat sözündə nəşriyat. Nəşriyat sözündə 2 y var. Tələffüzündə y-nin biri düşür. Ə, sonra başqa məsəl istifadə oluna bilər sa olma qarşımıza çıxır. Düzgün yazılış qaydası olan sözümüz sa olma. Bu j o bu j a. Sonra ş a mətbə ad. Bu tip lisolar çox qarşımıza çıxır ki, düzgün yazılış qaydasını göstərin. la os. Sonra şəra ş e Yəni mən çox qarşıma çıxıb. Müasir sözü Mü a s i r. Bəzən adi hal kimi baxırıq, üstündən ötüb keçirik, deyirik ki, əh, adi sözlərdir də, fonetika bölməsi də, yəni ən sadə bölmədir. Xeyr, elə deyil. Hər dən elə sadə bir sual qarşımıza çıxır ki, elə o sadə sualla bizim ballarımızı aşağı salır, yəni çox vaxtı yaddımdan çıxır. Fəaliyyət sözü, məsələn, çox insan deyir ki, fəaliyyət sözü, fəaliyyət bucraya yazır. Fəaliyyət, xeyr. Fəaliyyət sözünün düzgün yazılış qaydası əslində bu tələffüzüdür. Düzgün yazılış qaydası olacaq fəaliyyət, yəni 2 dənə y var. Sonra müayinə sözü, bir az əvvəl də yazdım, təkrar yazmaq istəyirəm. müayinə, düzgün yazılış qaydası müayinədir. Stadion, stadion bu cür düzgün yazılışdır. Sonra təqayüd sözü bu cür düzgün yazılır. Təqayüd, təqayüd. Sonra nə deyək? Məişət. Biz tələffüzdə məişət sözünü istifadə edirik ki, məyişət. Ancaq xeyr, məişət sözü düzgün qaydayla budur. Sonra xayın tələffüz edəndə deyirik ki, xayın. Ancaq xaindir. E, sonra dialoq sözünü də e, uşaqlar məsələn e, dialoq keçmişdə e, bu cürə yazılıbdı dialoq ancaq xeyr səhvdir düzgün yazılış qaydası d i a l o q d i a l o q yəni o kimi deyil dialoq